Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyənib paylaşmağı unutmayın. MTN işi üzrə məhkəmə prosesləri davam edir. Bu dəfə keçirilən məhkəmə iclasına jurnalistlər buraxılmasa da, iclasda nələrin baş verdiyinə dair bəzi məlumatlar mətbuata sızdırılıb. MTN-in hərbi əks kəşfiyyat idarəsinə rəisi olmuş general Nizami Şirinovun işi üzrə keçirilən məhkəmə prosesində bu dəfə Müdafiə Nazirliyinin keçmiş əməkdaşı polkovnik Mirzəli Yusifov dindirilib. Yusifov 2009-2013-cü illərdə Ali Hərbi Məktəbin rəisi vəzifəsində çalışıb, daha sonra isə Müdafiə Nazirliyinin 112-ci alayının komandiri olub. Azərbaycanın NATO kontingenti tərkibində Əfqanistanda xidmət edən sülhməramlı taboru da həmin alayın tərkibində olub. Yusifov məhkəməyə verdiyi ifadəsində bildirib ki, 2007-ci ildə MTN-in Hərbi Əks Kəşfiyyat İdarəsinə çağırılıb. Orada ona saxta ittihamlarla cinayət işi açılacağını bildiriblər və o həbslə şantaj olunub. Buna görə ondan 275 min dollar pul tələb ediblər. Daha sonra o 25 min pul verib. Bir qədər sonra isə Yusifov 15 min dollar əlavə pul verməyə məcbur olduğunu deyib. Bununla da ondan cəmi 315 min pul alıblar. Məhkəmədə maraqlı faktın üstü açılıb, belə ki, sən demək 2013-cü ildə rəis vəzifəsindən azad olunandan sonra Yusifov yenidən Hərbi Əks Kəşfiyyat Baş İdarəsinə çağırılıb və orada onu döyüblər və ondan tələb ediblər ki, keçmiş Müdafiə Naziri Səfər Əbiyevin əleyhinə ifadə versin. Həmin vaxtlar artıq Səfər Əbiyev vəzifəsindən azad edilmişdi. Yusifov deyir ki, idarədə onu döydülər və qulaqlarının pərdəsi deşildi. Həmin vaxt Nazirliyin əməkdaşları Elcan Abdullayev və Nadir Nazirov orada iştirak edirdi. Onlar Yusifovdan 300 min dollar pul tələb ediblər. Həmin vaxtı elə Yusifovdan Səfər Əbiyevin əleyhinə ifadə verməsini tələb ediblər. Yusifov deyir ki, bütün təzyiqlərə baxmayaraq mən bundan imtina etdim. Stat, bildirdilər ki, eyni kamerada Səfər Əbiyevlə birgə saxlanılacam. Digər kamerada isə Müdafiə Nazirinin müavini general Məhəmməd Bedullayev və Hərbi Dəniz Qüvvələrinin keçmiş komandanı Vitsi Admiral Şahin Sultanov olacaq. Mən qəti şəkildə bundan imtina etdim. Elə də oldu. Rüşvət almaqda ittiham olunaraq saxlanıldım. 2 il 2 ay müddətinə azadlıqdan məhrum edildim. Statın sonu. Xatırladaq ki, Mirzəli Yusifov doğrudan da 2015-ci ildə rüşvət alma maddəsi ilə ittiham olundu və məhkəmənin hökmü ilə o 3 il azadlıqdan məhrum edildi. Növbəti məhkəmə proseslərində nələrin üstə açılacaq maraqla gözləyirik. Biz izləməyə davam edin. Qarabağda ermənilərə məxsus PUA ələ keçirilib. Müdafiə Nazirliyinin verdiyi məlumata görə Füzuli rayonu istiqamətində kəşfiyyat məqsədi ilə Azərbaycan ordusunun mövqeləri üzərində uçuşlar həyata keçirməyə cəhd göstərən Rusiya sülhməramlarının müvəqqəti yerləşdiyi Azərbaycan ərazisindəki qanunsuz erməni silahlı dəstələrinə məxsus kvadrokoper bölmələrimizin sayıqlığı nəticəsində vaxtında aşkar edilərək ələ keçirilib. Azərbaycan Xarici İşlər Naziri Ceyhun Bayramov MDB üzv ölkələrinin Xarici İşlər Nazirləri Şurasının iclasında çıxış edib. Çıxış zamanı o, Azərbaycan-Ermənistan münasibətlərinə toxunaraq deyib ki, bütün çətinliklərə baxmayaraq Azərbaycan beynəlxalq hüququn prinsiplərinə, xüsusilə dövlətlərin suverenliyi, ərazi bütövlüyü və sərhədlərin toxunulmazlığına hörmət əsasında Ermənistanla münasibətlərin normallaşmasına hazırdır. Bayramov Azərbaycanın üç tərəfli bəyanatlardan irəli gələn öhdəliklərin, həmçinin regionda bütün kommunikasiya əlaqələrinin açılması üzrə razılaşmaların yerinə yetirilməsinə sadiq olduğunu deyib. Əgər kommunikasiya əlaqələri açılarsa, regiondakı bütün dövlətlərə fayda verəcək və beynəlxalq nəqliyyat layihələrində Cənubi Qafqazın rolu güclənəcək.
Ermənistanın Təhlükəsizlik Şurasının katibi Armen Qriqoryan İranın Təsnim agentliyinə açıqlama verib. O öz açıqlamasında maraqlı məqamlara toxunub. Belə ki, nazir deyib ki, Ermənistan yol verməyə, Azərbaycan və Türkiyənin bu yollardan hərəkət üçün istifadə edə bilməsindən ötürü bütün mövcud yolları açmağa hazırdır. Ancaq bir şərtlə ki, bu yollara Ermənistan nəzarət edəcək. Katib deyib ki, 9 və 11 yanvar tarixli bəyanatların məntiqi ilə Ermənistan, Asiya ölkələri eyni zamanda Rusiya ilə əlaqə saxlamaq üçün Azərbaycan ərazisinə istifadə etmək imkanı əldə edir. Başqa sözlə, Azərbaycanın avtomobil və dəmir yolu infrastrukturundan istifadə etməyə imkanlar olacaq. Bununla yanaşı, Azərbaycan da Naxçıvanla əlaqə saxlamaq üçün Ermənistanın yollarından istifadə etmək imkanı əldə edəcək. Qriqoryan müsahibəsinə deyib ki, infrastrukturun açılması Naxçıvana dəmir yolu vasitəsilə Yerevandan İrana, oradan da Fars körfəzi, Çəbahar limanına qədər getməyə imkan verəcək. İran həmçinin Yerevan, Tbilisi ilə əlaqə saxlamaq imkanı əldə edəcək. Daxili İşlər Nazirliyi dünə səhər saatlarında Bakıda baş verən dəhşətli qəzanın kamera görüntülərini yayıb. Görüntülərdə yük avtomobilinin sərnişin avtobusuna çırpılmağını əks olunub həmin görüntüləri təqdim edirik. Azərbaycanlı hüquq müdafiəçiləri İranda həbs edilən fəallarla bağlı BMT-yə müraciət ediblər. Hüquq müdafiəçilərinin BMT-nin İnsan Hüquqları Komitəsi və Amnesty International təşkilatını ünvanladığı müraciətdə deyilir ki, Azərbaycanın fəaliyyət göstərən insan hüquqları üzrə birgə işçi qrupuna daxil olan bir qrup hüquq müdafiəçisi İran İslam Respublikasında son vaxtlar həbs olunan fəalların taleyindən narahatdır. 2020-ci ilin 27 sentyabrında başlanan və 44 gün ərzində davam edən vətən müharibəsi İranda yaşayan əslən Azərbaycanlı olan vətəndaşlar tərəfindən rəğbətlə qarşılanıb. Azərbaycanın 30 ildən sonra öz torpaqlarını azad etməsinə səs verən 12 nəfər fəal Azərbaycan ordusuna dəstək və İranın Ermənistana yardımına etiraz olaraq Ərdəbil şəhərinin Ciral Parkında aksiya keçirib. Aksiya zamanı İran rejiminin təhlükəsizlik qüvvələri tərəfindən döyülərək həbs edilən fəallara 2001-ci il 9 oktyabr tarixində Ərdəbil şəhər məhkəməsi tərəfindən ümumilikdə 180 ay həbs və 888 qamçı cəzası hökmü çıxarılıb. Sonrakı günlərdə də oxşar məqsədlə Güney Azərbaycanın müxtəlif şəhərlərində və Tehranda aksiyalar keçirən fəallar həbs edilib və müvəqqəti azadlığa buraxılıblar. Biz Azərbaycanın hüquq müdafiəçiləri İran İslam Respublikasında son aksiyalar zamanı fəallara qarşı təhlükəsizlik qüvvələri tərəfindən fiziki zor və işgəncələrin tətbiq edilməsi, onlara qarşı qeyri-insani tərzdə davranması və həbs edilməsini insan hüquqlarının pozulması kimi qəti pisləyərək ciddi narazılığımızı bildirir, onların dərhal azadlığa buraxılmasını tələb edir və sizdən bizim tələbimizə dəstək verməyinizi xahiş edirik deyə hüquq müdafiəçilərinin BMT-nin İnsan Hüquqları Komitəsinə və Amnesty International təşkilatına göndərdiyi müraciətdə vurğulanıb. Və son oktyabrın 15-inə gözlənilən hava haqqında məlumatı diqqətinizə çatdırırıq. Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə oktyabrın 15-də Bakıda və Abşeron yarımadasında hava şəraiti dəyişkən bulutlu olacaq, əsasən yağmursuz keçəcək, mülayim şimal-qərb küləyi əsəcək. Havanın temperaturu gecə 13-16, gündüz 19-21 dərəcə isti, Bakıda gecə 14-16, gündüz 19-21 dərəcə isti olacaq. Atmosfer təzyiqi 766 mm civə sütunu təşkil edəcək, nisbi rütubət 60-70% olacaq. Azərbaycanın rayonlarında hava şəraiti əsasən yağmursuz keçəcək, lakin gündüz bəzi yerlərdə çiskinli yağış yağacaq. Gecə və səhər ayrı-ayrı yerlərdə duman olacaq, şərq küləyi əsəcək. Havanın temperaturu gecə 11-16, gündüz 20-25 dərəcə isti, dağlarda gecə 3-8, gündüz 8-13 dərəcə isti olacaq. Bax belə bugünlük və bu saatlıq bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.